Rusiya Xarici İşlər Nazirliyi 2020-ci ilin noyabrın 10-da Rusiya, Azərbaycan və Ermənistan liderlərinin üçtərəfli bəyanatının imzalanmasının il dönümü ilə bağlı açıqlama yayıb. Bu barədə Oxu24.com Rusiya Xarici İşlər Nazirliyi istinadən xəbər verir. Qeyd olunub ki, rəsmi Moskva dəyişmiş regional reallıqları adekvat nəzərə alaraq beynəlxalq ictimaiyyətin mövcud potensialından səmərəli istifadənin tərəfdarıdır. Bildirilib ki, Rusiya sonraki demarkasiyası üçün Azərbaycan-Ermənistan sərhədinin müəyyənləşdirilməsi ilə bağlı danışıqların başlanmasına yardım etməyə hazırdır. 10 noyabr 2020-ci il tarixli bəyanatda mühüm müddə qeyd edilib regionda bütün iqtisadi və nəqliyyat əlaqələrinin blokdan çıxarılması. Hesab edirik ki, problemin uzun müddətli həlli Azərbaycan-Ermənistan dövlət sərhədinin delimitasiyası prosesinə başlanılması və onun sonradan demarkasiyasıdır. Rusiya tərəflərin tələbi ilə lazımi məsləhətçi yardımı göstərmək, lazımi kartoqrafik materialı təqdim etməyə zəngin demarkasiya təcrübəsini digər ölkələrlə bölüşməyə hazırdır.